çoxlarınız bu yıl bu məktəbi bitirib müxtəlif ixtisaslara yerləşəcəksiniz. Azərbaycan Ümumi Təhsil Məktəblərində son zəng səslənir. Məzunlar üçün 11 illik təhsil həyatının son zəngi olan bu səda onları həm sevindirir, həm də kədərləndirir. 11 ildir, yəni biz o artıq doğma olan məktəbdən ayrılırıq. Bütün uşaqlara uğurlar arzu edirəm. İnşallah hamımız ali məktəbə qəbul olar, vətənimizə layiqcə xidmət edərik. Bugün qədəm qoyuruq yeni bir həyata, müstəqil bir həyata. İnşallah bundan sonra universitetdə hər bir şəzə uğurlar. Güləç çiçəklərə bəzənib məktəb. Nə gözəl yərəsin bəlbədən sənə. Şadlıqdan, gülüşdən, fələn düzülüb, qolbəsin çəyi təbəssümündə. Şuşanın dağlar, başı dumanlı. Mərdindən ölmək, çoxdur. 11-ci sinifləri təbrik edirəm. Onlara bu həyatda uğurlar arzu edirəm. İnşallah bundan sonraki illəri daha da uğurlu olsun. O gün olsun ki, ali məktəbə hamısı qəbul olsunlar. O sevinci yaşayaq.